Xeyriyyəçi iş adamı Xuraman Muradov daha bir akademiyanın fəxri professoru oldu. Milano xəstəxanasının sahibi tanınmış xeyriyyəçi iş adamı Xuraman Muradov daha bir mükafatə layiq görülüb. İş adamı öz sosial şəbəkə hesabında Bunla bağlı paylaşım edib. Stat Azərbaycan Respublikası Vektor Beynəlxalq Elmlər Akademiyası fəxri professor adına layiq görüldüm. Paylaşılan fotolardan da görünür ki, xanım iş adamına mükafatı Vektor Elmlər Akademiyasının prezidenti professor Elçin İskəndərzadə şəxsən təqdim edib. Biz də kanalımız adından Xuraman Muradovanı növbəti dəfə fəxri adlayıq görülməsi münasibəti ilə səmimi qəlbdən təbrik edir, işlərində uğurlar arzulayırıq.